Doktyalık kimalinizin tarixlərindir. Bölge haber sakinin rəhbəri Vasıb Turanın Qobu qəsəbəsindəki evinin yanması nəticəsində iki az yaşlı uşağının əlaç olması ilə əlaqədar aparılan, bugünə qədər aparılan istintak işini şimdiki qeyri obyektivliyə o bugünə qədər cinayət işinin başlanaraq tam bir nəticəni ortaya çıxartmaması ilə əlaqədar. Hadisədən sonra bizə göstərir dəstəyi və qeyri dəstəyi və minnətdara. Yəni, hansısa bir açılamanız olub və hadisənin bağlı hadisə yerində Qobu qəsəbəsində olublar. Yəni, onlar reportajda hazırlayıblar. Sonra ölkə başına müraciət edilir. Yəni, çox sağ olsunlar. Və yəni, bu bizə göstərir dəstəyi və hamısını minnətdara. Qantış hadisə ilə bağlı demək 2011-ci il oktyabrın 7-sində axşam saatlarında saat 21:35 radələr əvvəl hadisə baş verir. Qobu qəsəbəsində, Şirvan Qobu qəsəbəsində. Demək həmin yerdə yəni hadisə baş verən müddət 2 dənə az yaşlı körpə, yəni 11 yaşında idmançı uşaq, sonra 9 yaşında yenə oğlan uşaq. Bunlar ikisi də hadisə, yəni yanğın nəticəsində binalarında yaşayır. Yəni sonradan qayıdır və istintaka ifadə verib, sadəcə olaraq biz onu tələb eləmişik ki, üzləşmə gətirib çıxarılır. Və müstəntiqə də sual vermişəm ki, bu adam bizim şübhələndiyimiz şəxs. Bunu niyə üzləşdirmirsən? Sən deyib ki, onu tutaq ki, siz tapdınız, göstərdiniz ki, o adamı, neyinə bilərsiniz? İstintaka da ona görə narazıyam ki, üzləşmələr sona qədər aparılır. Hansısa bir tərəfli, yəni istintaka aparırım. Dəfələrlə mənim özümə deyib ki, istintaka bu işi məndən aldır, verdir yuxarı. Yəni, bu hansısa bir siparişdir, hansısa bir göstərişdirsə, bunu deyəcək. Qaldı ekspert məlum əsərdir. Mən keçən dəfə də obyektivliyə müsahibə verəndə dedim. Bunlar satılmış bir qurumdur, ekspert. Siparişlə iş görəndilər. Yəni, bu bəlli idi bizə, bu qısa qapanmanın verilməsi bəlli idi bizə ki, çünki bunların üzərində sərf eləməz qəsd yazmaq. Yəni, rezim aparatına, risk prokurorluğuna, vəqiqətli qurumlar var, yəni burada göstərilib. Demək, Azərbaycan Respublikası Prezidentinə, sonra Respublikası Milli Məclisin sədrinə, Baş prokurorluğuna, sonra Daxili İşlər Naziri, Respublika Məhkəmə İstintaq Mərkəzinin rəhbərliyinə, sonra yəni kütləvi informasiya vasitələrinə müraciət edib və Respublika prokurorluğuna dünənsi mən qəbul olundum və dərhal reaksiya verdilər ki, işin orada demək istintaq idarəsinin baş idarənin rəisi, istintaq idarəsinin rəisi. Orada Rasim müəllim. Rasim müəllim mənə qəbul etdi və yaxın günlərdə yəni gözlənilir baş prokurorun yəni mənə qəbul etməsi. Yəni bunlar reaksiya verdilər və işin alınmasına cəhd edirlər bu dəqiqə, işin alınıb başqa orqana verilməsinə. Hansı yəni ki, bunlar özləri bilirlər. Və istintaq yəni düzgün getmədi. Mənim yəni iki körpə balamın qanuni yerdə qalmalı. Mən bunu istəyirəm. Mənə yalan düşmə lazım deyil. Yəni, bu kimdirsə, bu cinayətkarı tapsınlar, mən bu gün intiqam hissi ilə yaşamıyorum. Mən bilim ki, uşağım nədən həlak olub, nədən dünyası dəyişib, evim niyə yandırılıb. Qaldı ki, orada hadisədən öncə mənim evimi basqın ediblər, Rəsul və Rəsul kimi digər şəxslər, onun adamları. Orada mənim evdə ustalar işləyib, ustalara döyüblər. Sonra yandıracaqlar, evi yandıracaqlar ilə hədələyiblər. Və qeyri-qanunlu olaraq bunlar çağırdırıb, barışıq inandırıb. Amma mən rəsmi surətdə istədim ki, yəni Daxili İşlər Nazirliyinin Abşeron polis şöbəsinə müraciət edin. Bunlar mənə imkan vermədi. Qaynana müvəqqət olaraq mən kirayəşim qaldığıma görə, yoldaşım həkim nəzarətindədir. Mənim yanımdadır, yəni öz qızına görə. Ona görə evi 2 gün orada yəsib qalmanın evini dağıtdılar. Bunun məhfilətləri, yəni ev yoxdur. Evin əmlakin, tox xətləri, hamısının qapıların, pəncərləri. Və bununla bağlı Daxili İşlər Nazirliyinin Abşeron polis şöbəsinə idarəsindən müraciət elədi. Hələ bu günə qədər heç bir cavab yox, heç bir araşdırma yox. Yəni məlum məsələdir ki, onun sifarişidir və bugünləri bu təzyiqlər davam edir. Məsələn, mətbuata açıqlamalar vermişdiniz ki, Axpırada bir neçə müddət öncə hadisə baş verməmişdən öncə sizin yerinizi izləyir. Bəli. Bu haqda nə deyirlər? Demə, Axpıradın biləndə, yəni mənim yoldaşımın gördüyüm maşında ağlayıcı. Demək, hadisədən 2 gün öncə, 2 nəfər şəxs sərsində gəlib evi müşahidə ediblər. Yenə 1 gün öncə evi müşahidə ediblər. Və bu barədə mən istintaqa yəni ifadə verdim. Və istintaq o maşını tapmaq üçün ya biz sübut nöqtədən istifadə eləyək, nə bilim, neynə mənə belə bir yəni belə gülünc cavablar verdi ki, biz neynəməliyik, nətər tapa bilər. O, mən müstəntiq olsun, təbii şanslı adımda atarım. Mən bu müstəntiqə sual verimdə müstəntiq cavab belə olur. Bəli, maşını izləyib, orada yəni haradasa evin müşahidə olunması filan. Yəni uşaq hətta orada böyük olur,
Əməkdaşlar çıxıb o maşının sürən adama deyib ki, yəni yerin ətrafında nərf dolaşırsa, bu yeni təhdidi burada uşağı çıxıb yedir. Onların barəsində həbs qəti imkan tədbiri seçilir? Yox, heç bir həbsdə qəti imkan tədbiri seçilmir, bir istintaqa qəbul mədəliyyət verirdim ki, yəni heç bu yüzləşməyə normal gətirib çıxarılardır. Yəni mən müstəqilə sual verirəm ki, Rəsul niyə gətirmişsən, mən ikisini dəfə yoldaşımı dəvət edəcək olaraq. Yəni yoldaşımı dəvət edəndən sonra yüzləşməyə bu Rəsuldan çıxmaq. Yəni mən müstəqilə deyirəm ki, bunu nədən edəcək, o deyir ki, mən problemlə baxıram. Nə problemdir, onu qaldırsın oradan. Hansı ki, bu işin istintaqın yəqin ki, polis orqanları aparılmalıdır. Çünki burada yanğınla bərabər ölüm faktı var. Ölüm faktı belə deyilim, məsələn, əsas məqamları olur ki, deyir ki, bu Rəsul adlı şəxs əsaslandırıb ki, yəni dəfələrlə də qeyd edib ki, mən bilirsiniz ki, yəni kinayə ilə ədanam daim gəlir təzir göstərəndə, söz deyəndə sırf Kemalettin Heydərovun adından su istifadə edib, yəni nə dərəcə su istifadə edib deyəndə ki, istintaqın gedişatı göstərir ki, yəni belə qeyri-obyektiv yəni, aparılması göstərir ki, həqiqətən onda fevqəladə hallar naziri, qovuq əsələsində olan Rəsul adlı şəxsində də həqiqətən də qohumudur, arxasında duranıdır. Yəni, hətta bir yerə kimi. Bu barədə biz rəsmi müraciətdə göstərmişik. Və bundan başqa, hətta Abşeron rayon polis idarəsində, Abşeron rayon prokurorluğunda ilk növbədə onlar istintaq başlamalıdır. Ekspertizanın rəyinin əsasında biz üstünə getsək, onda qısa qapanmaya görə vasıl özü məsuliyyət daşıyır, ehtiyatsızlıqdan yəni, ölüm hadisəsinin baş verməsinə gəlib çıxaran bir hadisə baş verir. Bu da bundan başqa, Rəsul ilə bağlı olunan müraciətlər, mətbuatda səslənən fikirlər, bu adlanların və ətrafında olan insanların onun, yəni ki, əlaltılarının adının mətbuatda çəkilməsi və bir neçə nəfərin bu işdə iştirak etməsini və gəlib Rəsulun qayının orada dövülməsi, ən azından yanğın hadisəsini qoyuruq kənara. Ən azından bir dövülmə faktının araşdırılması hələ bugünə qədər Daxili İşlər Nazirliyinə və Respublika Baş Prokurorluğu ilə heç bir tədbir görülməyib. Azər Vəliyev tərəfindən verilən rəydə mən 154 sayılı 24.01.2012-ci tarixli 154 sayılı rəydə göstərilənlərə demək bir neçə kabel kəsilmiş formada ekspertiza yığıb oradan aparıb orada düyünçələr aşkarladığına görə bununla da əsaslandırıb ki, qısa qapanmadır. Mən partlayışa gəlincə, orada qaz balonunda partlayış olmayıb. Heç bir yanğın yanası bir əşya olmayan üçüncü otaqda isə yanına taxta olub, pol olmayıb, heç bir şey olmayıb. Və yanğın yalnız otağa dam vasitəsilə, tava vasitəsilə keçə bilərdi. O zaman da yanğın yuxarıdan aşağı istiqamətdə olmalıydı. Amma hansı ki orada yanğın torpağın üzərindən baş verir. Yəni aşağı, yəni ora hansısa bir qatqının atılması, hansısa bir partlayıcı bir maddənin, benzinin, hansısa bir vasitə olması ehtimalı daha yüksəkdir. Mən özüm hüquqşünas ekspert olaraq, yəni ki, baxdım hadisə yerində olduğum zaman bir çox sırf uşaqların da yandırıldığı, yəni daha da olsa biz artıq onun yandırılması ehtimal edirik və əsaslandırıcı halda odur ki, bugünə qədər baş prokurorluğun və digər aidiyyatı orqanların məsələyə laqeyd yanaşması tam əsas verir. Sizin mən burada başınızı oynasızım, istədiyimi edə bilir. Rəsul deyildi. Bu kimi halları araşdıra bilməyən aidiyyatı qurumlar yəni, nə səbəbdən, onun səbəbini biz yalnız onu görə ki, bu işin arxasında duran məsələ Kemalettin Heydərovudur. Mən artıq yalan düşmanı, yəni ortaya çıxarmamağı tələb edəmişəm. Yəni, yalan düşmən lazım deyil mənə. Bunlar artıq görür ki, mən işin üzərinə gedirəm, ölkə başına müraciət edəmişəm. Yəni, artıq, yəni son məqamda, mən müsaadələrdə demişəm ki, Azərbaycanda yaşamağa haqqımız yoxsa, mən birinci yalanı aldım. Yəni Qarabağda aldım, ikinci yaranda belə vurdular. Yəni, mənim yaşamağa haqqım yoxsa bir vətəndaş kimi, yəni təbii ki, bu hadisələrə real baxılmasa, obyektiv iş araşdırılmasa, yəni ölkə başına müraciətlərimiz cavabsız qalacaqsa, aidiyyəti qurumlara cavabsız qalacaqsa müraciətlərimiz, xarici təşkilatlara müraciət edəcəyik və təbii ki, barədə sığınacaq istəyirəm, bəli. Bunu mən deyirəm və müsabirəmdə demişəm. Amma hələ ki, gözləyirəm, ölkə başından gözləyirəm ki, bəlkə də yenə də aidiyyatı qurumlara tapşırıq versin, bu iş obyektiv araşdırılsın. Çünki mən işin üzərində getdiyəcəm, bunlar mənim özümə qarşı gəlirlər və müstəntiq vəkil, vəkilimiz Rasim Əzadə bildirir ki, yəni bu adam işin üzərində gedəcəksə, biz onun özünə qarşı addım atacağıq. Yəni, buyursun, addım açsınlar. Mən yenə də qeyd edirəm ki, itirəcəyimi itirmişəm.
Yəni mənə durub real uşaqların qatilini tapsınlar. Mənə nə bunların verəcəyi kompensasiya lazım deyil. Nə bunların mənə verəcəyi bədəl lazım deyil. Bunların nə kreslosunu istəyirəm, nə vəzifəsini istəyirəm. Mən uşaqların qatilini tapsınlar. Bunu istəyirəm. Yəni erməni vurduğu yara sağalır. Ancaq mənim özümki vurduğu yara sağalır. Tapsınlar. Bu qatil kimdirsə, bu xain kimdirsə, bu irgənc Azərbaycanlı kimdirsə, mən bunu Azərbaycan deyəmirəm. Yəni, hər halda aidiyyəti qurumlar izləyəcək, uşaq təşkilatları var, bunların rəhbərləri izləyəcək. Azərbaycanda iki dənə körpə uşağı qıymaq, təbii ki, bu Azərbaycan sığılıyor. Bunu heç bir Azərbaycan deyə bilməz. Məsələn, yoldaşınızın nə olur? Yoldaşım hal-hazırda yenə hələ hadisədən sonra həkim nəzarətindədir. Yəni, 8 ay vaxt verirlər ki, düzəlməyənə görə. Təbii ki, baş, yəni beyin pozulmuq əmrə gəlir. Yəni, həkim nəzarətindədir bu dəqiqədə. Təbii ki, 8 aydan sonra bu adam düzələrsə, yenə həyata qayıdacaq. Düzəlməsə, yenə mən bunu da yəni, bitirmə mənəsi qoyulur. Mənim, yenə deyirəm ki, qəhrəman mən bu da dedi, mən özümün üzərimə gəlməyin, mən bunu gözləyirəm, gəlsin. Yəni, hansı adım atır atsın. Mən bunu bütün, yəni qəhrəman Məmmədov kimi, yenə də işin obyektivi aparmayın, müstəntiq olsun, prokuror olsun üzərinə gedəcəm. Yəni bunu deyirəm və israrıyam bu sözüm üstündə. Yəni bunların üzərində gedəcəm və sona qədər. Mənim uşaqlarımın qatilini tapsın.